narkomaniya sərhəd tanımayan beynəlxalq problemə çevrilib. Qatı cinayətlər arasında insanların sağlamlığına ciddi təsir edən narkotik vasitələrinin satışı, transferi ağır fəsadlara yol açır. Narkotik istifadəçiləri bir növ cəmiyyətdən təzrid olunmuş sayılırlar. Çünki zamanla ailələri də onlardan imtina edir və uzaqlaşırlar. Nəticədə həmən insanlara bir zərbə daha vurulur. Narkotik maddələrindən istifadə edənlər sanki bilə-bilə özlərini ölümə məhkum edirlər. Amma hər bir insanın yaşamaq hüququ var. Narkomaniyadan əziyyət çəkən insanlar özləri öz sonlarını gətirirlər. İnsan həyatında baş verən problemlər, sarsıntılar insana mənfi təsirini göstərir və bu sıxıntılar da narkotika qurşanmağa bir növ yol açır. Onlar doğru yolda olduqlarını düşünürlər. Narkomaniya ilə vaxtında aparılan mübarizə təbii ki, öz təsirini göstərir və insan həyatını xilas etməyə bir növ yardımcı olur. Dövlətin siyasətinin əsasında vətəndaş amilinin dayandığını nəzərə alsaq, bu istiqamətdə həyata keçirilən tədbirlərin, atılan addımların əhəmiyyətini daha aydın dərk etmək olar. Bütün idarə və müəssisələrdə narkomanlığın cəmiyyətə ziyanına dair keçirilən silsilə tədbirlərdə əsas məqsəd məhz maarifləndirmənin lazımi səviyyədə təşkil edir. Həmçinin asudə vaxtın səmərəliliyi üçün müxtəlif məşğələlər təşkil edilir, elmi-praktiki konferanslar keçirilir, tədris-təlim proqramlarına narkomanlığın sağlamlığa mənfi təsiri ilə bağlı mövzular daxil edilir. Kütləvi idman tədbirlərinin keçirilməsi üçün müvafiq şərait yaradılır. Əyani təbliğat vasitələrindən istifadə olunur. Narkomaniya və müasir gənclik. Narkomaniya nədir? Narkomaniya cəmiyyətin qəddar düşmənidir. Narkomaniyaya qarşı hamılıqla mübarizə. Zərərli vərdişlərə yox deyirik. Devizi altında təşkil olunan tədbirlər maarifləndirmə işinin yüksək səviyyədə qurulmasına öz müsbət təsirini göstərir. Təbii ki, hər bir tədbir öz mahiyyəti və əhəmiyyəti baxımından diqqət çəkəndir. Tədbirlər planının tərkib hissəsini genişləndirməklə qarşıya qoyulan məqsədə lazımi səviyyədə nail olmaq mümkündür. Bir sözlə, səylərin birləşdirilməsi uğurlu başlanğıc olmaqla həm də hədəfə çatmaq üçün əsasdır. Hüquq mühafizə, gömrük orqanlarının bu sahədə apardıqları mübarizə tədbirləri nəticəsində ölkəyə qeyri-qanuni qaçaqmalçılıq yolları ilə gətirilən xeyli miqdarda narkotik maddələrinin müsadirə olunaraq zərərsizləşdirilməsi istiqamətində mübarizə tədbirləri davamlı olaraq diqqətdə saxlanılır. Gəlin biz də narkomaniyaya və başqa zərərli vərdişlərə yox deyək. Bu sahədə öz təbliğatımızla insan həyatını qurtarmağa yardımcı olaq.